lan qağa. Sən o sərhədsiz saldatı düz silahdan qolundan vurdun. Analının o yekəpər vuryanlıqı vurması onları atdan tökülməyə məcbur elədi. Dalımıza gəlməyə cəsarət eləmədilər. Gördür güllə o vuryanlıqın nəfəs yerindən dəydi. Atdan yıxılan kimi də qalxdı. Bu İran sərbazları bizi gülləyə basmasaydı, Rus sərhədçiləri doyum düşənə qədər biz ərazi açmasız keçəcəkdik. Ha, sən bir zülmə bax, biz burada Rus soldatlarının əlindən qaçırıq. O tədədə İran xanları bizə dinçliyə verirlər. Hayat tanına, Rəhim xan istəyir ki, biz ona tabi olaq. Çalıb çapıb hamısını ona gətirək. Rəhim xan başa düşmür, o başa düşmür ki, biz xalqı çapıb talamaq üçün quldur olmamışıq. Biz qaçaq quldur deyilik, biz azadlıq mücahidiyik. Getdik! Kaniklərini bizi qul eləmələrinə, yuxarıdan aşağı baxmaqlarına dözə bilmir. Bu Rus çarları, Rus naçanlikləri erməni taşnaqlarının çaldıqlarını oynayırlar. Hansı naçanlik gəlib, əclaf Kasparovu gülmə şəkər eləyir. Onu tədbiri ilə oturaqdır. Yavaş, bir eşmə ver, diyərim yalnız. Ermənilər hələ rəhmətli İbrahim xanın vaxtından Rusları bizim əleyhimizə qaldırmaq istəyir. Pənah xanın oğlu İbrahim xan, orada-burada səpələnib dağılmış ermənilərin hamısının Qarabağda yerləşdirilməsinə icazə verir. Onlar Qarabağın səfalı yerlərində məskən saldı, özlərinə ev tikdi. Ondan sonra başladılar məkirli oyunlar oynamaq. Rus generallarının gəlib Azərbaycanı tutması üçün hər cür hilələrə əl attılar. Amma onlar buna heç vaxt nail ola bilməyəcək. Xanalı! Bir ağız de gelsin. Eşten canım da ayağat bir pünhan feres var ey heşriyem. Helgaya pünhan terdimiz har etmey heşriyem. Gel basıp nefzime teşhis kılsan terdimi. Kənəl basıb nəbzimə təşhis qılsam tərkini qılaman qılamana qılma hər bir deyə bir dərdə intihar ey Thank you.
sen de elini gör, sen de ben kaskarım sana, gel görüm, seni görüm. Selam aleyküm akşi. Selam aleyküm bey. Pardon gelip para geçsin. Tut kendine kadar kalın, dermana dene pardon. Ha? Beli. Hoş gördük seni. Hoş gördük bey, hoş gördük. Ne var ne yok, dolaşıldığınız necedir? Valla sağlığın der bey. Dolaşağımız beledi ki, valla. Kadın ağam ne diyeyim ey, bu Kaşmiroğlu köpeği oğlu var. Bütün vergini, hatta Ermenilerin de vergisini yer bizim aramızda, biz Türklerin arasında. El ondan vermeyle meşhur. Köpeği oğlu Kasperov, bir ayda ben arazinin otayındaydım, bundan istifade edip yine vergi toplayıp. Eybi yoktu. Kağızı verirsen Kasperov'a, bu il senden vergi almıyor. Sağ ol, ömrün uzun olsun, ver. Yakşı kişi. Ver. Sağmal heyvan niye böyle güçlenmişsin? Bilmirsen ki sağmal heyvana böyle ağır yük vurmazlar. Doğru değil kanka ben abi. Ne ineyim valla. Ermeni Türk müharibesinde. Ermeni dağları güç döksüne apardılar. Ne diyeyim valla o. Seyir. Kulum dolmaz gelmiş olmasa bir öküz alın. Kasılın yüzü kara dönsün. Ne ineyim valla. Vaziyet böyle. Kişi ala bu pulu. Özüne bir cüt öküz alarsan benden sana yazacak. Çok sağ ol. Kurban olun sana. Çok sağ ol. Allah hem de cebini dol eylesin. Bey, domatağımız da belədi ki, düzdə dolanırıq. Amma bizim şikayətimizə baxan yox. Bu yaxınlarda quberna ərzə yazmışdır. İnanırsan, heç düzünə də baxmadılar. Bey, ancaq adamam, onu da deyim ki, bütün bu işləri buran o Kəsbərov köpəyi olur. Uşaqlara demişəm, ay balam, bir dənə güllə nədir, vurun bu köpəyin təbəsini cəhənnəmə vasil eləyir. Qurban olum, onun öhdəsini ancaq sən gələsin. Elə içlərin kəlləsinə biz gülləni çox vurmuşuq. Amma nə faydası? Kəsbərovu vurursan, onun yerinə naçalnik bir başqa kəsini oraya gətirir qoyur. Amma evi yoxdur, mən bir aydır burada yox idim, arazın otayındaydım. Mən onun dərsini verərim. Düz deyirsən, qadan qalıb. Elə sizin kimlər olmasaydı, bu erməni dığaları, doğumuzdan əmələ gələn dığalar, Ruslan Sənihlərindən birləşib, bizim hamımızı çoxdan axırımıza çıxmışdılar. Qadan qalıb, elə sənə bir söz də deyim mən. Bu barışıq var ha, bu barışıqı sabır ortalığa ona baxıb eləyən yoxdur. Eşitmiş ki, Minkətlə Görəs erməniləri birləşiblər ki, biz yaya gedəndə bizim köşümüzü dağıtsınlar. Amma onu da bilmirlər ki, bu söz sənə çatır. Sən də qadan alın səni geri, kəsirmirsən Görəsin qapısını, demirsən, hünəriniz var gəlin keçin buradan, bir-birini dağın ilətlə öldürəcəyəm ki. Çox sağ ol, qurban olun sizə, sənin bir dənə köşən gələ bəhsə bizə bunların atasını yandırsınlar. Çox sağ olun sizə. Ay kişi. Mənim kimi, nəbi kimi, dəlalı kimi, kərəm kimi gidlərdən nə çıxar? Gidli yonda lazım idi ki. Şirlə ayı Azərbaycanı güllüyə gəlmiş ceyran kimi Türkmənçayda ortaya qoyub böləndə, Azərbaycan gidləri sel kimi atın üstünə şığıyıb, düşmənin üzərinə hücum çəkib, xalqın azadlığını qoruyacaq. Bax, gidli onda lazım. Qurban olun, siz olalım davamçılarısınız. Bu millət yenə yetirəcək. Çox sağ olun. Siz olmasanız, siz ki varsınız, bu millət ölüm yox. Eybi yoxdur. Süleyman öz xalqını arxalan. Süleyman bilir ki, xalqsız Süleyman ola bilməz. Allah mənim xalqımı həmişə vuc eləsin. Yaxşı yol. Sağ ol, qadan ağam. Çox sağ ol. Get. O dəyirmançıya de ki, sən nə əndə yoxsul kəndillərdən şahat pul almasın. Baş üstə qorban olun. Yoxsa gəlib qulaqlarını, küçük qulağı kimi kəsərəm. Sağ olun, yaxşı yol güzəl. Çox sağ ol, canım, çox sağ ol. Allah belimizə qüvvət Süleyman, sen için yeke bir ayı getirmişim. Bizim kazanın tezen açar mı ki? Aferin sana. Yok da bu ona çellikte. Yermiş ne Süleyman Süleyman salmışsa. Onu ben bir ay kolu bağlı Sibir'e gönderirim ha. Hop! Bazılar Azerbaycan'a gelen de özlerini alın kim aparırlar ha. Yakşalar sakin olun artık her şeyi danışmayın. Arvadı yanındadır. Sağ ol Süleyman. Ben uzun müddet Gəncə Qubernatorunun mavini işlemişim. Özüm de arvadım da sizin dilinizi gözəl bilirik. Ona göre de beni bura sizin qəzaya gönderdiler. İnanın,
Ben buna bir dost gibi gelmişim. ona görmediniz sizi. Bir dost gibi euro saklayacak. Sen ne baktın, ben ne olur Sibir'den kaçırırsan. Onda bitir. Süleyman Bey, ben hele Petersburg'da sizin hakkınızda güzel efsaneler işitmişim. Bizim Kafkas'ta kulluk eleyen zabitlerimiz sizin hakkınızda güzel efsaneler söyleyirler. Sizi görmeyeme çok şadım. Cavan oğlan, ben size söz veririm ki sizin eminiz oğlunu Sibir'den kaytarmaya ben özüm kömeleyeceğim. Benim arvadım dedik sardı gitti, Kafkas canlısı kokudu. Eserli, bu oğlanın emsi oğlu. Ermenilerle bizim aramızda olan davada yiğitlik gösterdi. Ona göre de Ermeniler onu tutup verdiler o köyüne Rus naçanlıkına. O da onu Sibir'e sürgün eledi. Naçanlık, arvadın yanında olduğu için biz seni yine ofis saklamırız. Ama oğlan nemsi oğlu, sarı oğlu Sengul'un Sibir'den geri kaytarılmasına zamanet vermezsin. Eksi takdirde biz seninle yeniden görüşmeli oluruz. O barede arkayın olabilirsin Süleyman Bey. Ben size namusla söz veririm. Süleyman Bey. Eybi yoktu, bizim sabrımız büyüktü. Biz biraz da sabredebiliriz. Çünkü Cenab-ı Naçarnik arvadının yanında söz verdi. Şimdi ise size yakşı yol. Rahat gelebilirsiniz. Süleyman Bey, sizle görüşümüz benim için en hoş bir hatıra olacak. Süleyman, çok sağ ol. Ben inanın sizden bir dost gibi ayrılırım. Gelebilirsiniz. Kanalı. Mehdi. Ha. Cenab-ı Naçarnik'i müşahit edin. Oldu. Başüstü Süleyman.
Salam uşaqlar. Salam Süleyman əmi. Oğul, bu uşağın taqsırı nədir belə kəndirdən sarımsan? Süleyman əmi, gecələr xəlvətçi öz malqarasını bizim qorxa doldurur. Hələ bizim qorxudan qoyun doğurur. İndi deyirəm, niyə elə eləsən, hə? Deyir, yaxşı eləm. Bu yerlər əslində bizimdir. Deyirəm, hə, şandığa, biz sizə kəndoba salmaq üçün torpaq verdik ki, deyəsən, bu yerlər bizimdir. Taqsır bunda deyil, oğul. Taqsır bunların o gorba-gor dədə babalarındadır ki, öz uşaqlarının beynini də zəhərləyir. Onların törəmələri olan bu dığalar bizim torpaqlarımıza sahib çıxmalısın. Sən ona baş qoşma. Bırak kəndiri. At geçsin. At uşaqla. Rəst ol, burda. Əsdə kıpani kərin əsəm qaqi qazi. Çoppay oğlu, gedib indi əmmə deyərəm, gəlib səni öldürə. Dayan oğul, dayan. Sən ona baş qoşma. Sən onun tayı deyilsən. Sən kişisən. Nə çox baxırsan o tərəfə, Süleyman? Mehdi Qarabulaq tərəfdən bizə sarı iki atlı gəlir. Yəqin tanış adamdılar. Mənə dedə gəlir, yəqin. Bunları qarşılamalı olacaqsın. Qaçaqların obasına gəlməkdən qorxmadım. Mən Süleymana qonaq gəlmişəm. Xoş gəlmişsiniz. Buyurun mənimlə. Buyurun, xanım. Naçalnikin özü haradadır? Kəndiyə qubernatorun yanına. Xanım mənə dedi ki, qaçaq Süleymanla görüşmək. Ha, deyəsən qazaya gələndə tanış olurlar. Ha, terasda var. Heç hiç deyir o. Ha, nə deyirsən ha? Ha, heç. Deyirəm ki, gör nə gözəl yerlər. Dəki, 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 sizələ orda. Yerə, yerə. Mənim bura gözlənilmədən gəlişim sizə çox qəribə görünür. Nə üçün, xanım? Siz dediniz ki, qonaq gəlmişsiniz. Bizim qapımız da Allahın qonağının üzünə həmişə açıb. Mən sizi daha yaxından görməyə gəlmişəm. Gəlmişəm ki, siz məni ova aparasınız. Deyirlər, siz bu harami düzündə, məşhur atınızın qızının qaçarağında bir güllə ilə iki ceyran vurursunuz. Bunu bizim buradakı uşaqların hər biri bacarar, xanım. Amma təəssüf ki, mən sizi ova apara bilmərəm. Qorxmayın, mən yaxşı at çapa bilirəm. Hələ desəz, tərras, nişan da ala bilirəm.
Eşitmişəm sizdə də qadınlar yaxşı at çapıb güllə ata bilirlər. Deyirlər, qaçaq nəbinin arvadı Həcər xanım iyilikdə ərindən geri qalmaz imiş. Xalq onun haqqında gözəl mahnılar da yaradır, elədirmi? Elədir xanım. Amma məhzi Həcər xanım gülləni xalqın düşmənlərinə atdığı üçün xalq onu rəyində yaşadır. İndiyə qədər qəlbində bəsilir. Bəs nə üçün siz məni ova aparmırsınız? Mən sizi ova apara bilmərəm xanım. Mən sizi ova aparsam, xalqım mənə nifrət eləyər. Nə üçün? Axı, mən sizə qonaq gəlmişəm. Bizdə deyərlər ki, xanım, qonaq Allahın qonağı. Mənim borcumsa sizi ləyaqətlə qarşılayıb qulluğunuzda durmaqdır. Ancaq dediyim kimi, haramı düzü, onun ceyranları təkcə mənim yox, bütün Azərbaycan xalqına mənsubdur. Dediyim kimi, siz Azərbaycan xalqına yox, mənə qonaq gəlirsiniz. Birinci dəfədir ki, mən belə qəribə sözlər eşidirəm. Bəs biz Azərbaycana nə cür gəlmişik? Siz Azərbaycana qəddar bir ağa kimi, güclü hökmdar kimi gəlmişsiniz, xanım. Siz igidliyinə valeh olduğunuz Azərbaycan xalqının coğrafi mövqeyindən istifadə edib bu gözəl ərazisinə sahib olmağa, onun öz əlinin zəhməti ilə əkib becərdiyi torpaqlarına, qiymətlərinə sahib olmağa gəlmişsiniz. Siz bolşeviksiz? Yox, xanım. Mən bolşevik zat deyiləm. Allaha şükür ki, siz bolşevik deyirsiniz. Ancaq Süleyman, indiyə qədər mən bu dəhşətli sözləri sizdən eşidənə qədər mənə elə gəlirdi ki, ruslar, rus hökuməti Qafqaza, eləcə də Azərbaycana xoş, alicənab niyyətlərlə gəlib. Sizin gözəl xalqınıza elm, mədəniyyət gətirib. Sizin ölkənizi dünya mədəniyyətinə qovuşdurmağa gəlib. Mən sizə inanıram. İnanın mənə. İnanın mənə, Süleyman. İnanın ki, gəncliyimin ilk romantik xəyalları Qafqazlıların, gürcülərin, türklərin, azərbaycanlıların gizlikləri ilə qanadlanmışdır. Mən Tolstoyun Hacı Murad, Bestujov Marlinskinin Molla Nur əsərlərini bir nəfəsə oxumuşam. Lermontovun Mıtsiri poemasını oxuyarkən anlamışam. Ərimi də Qarabağa gəlməyə mən məcbur eləmişəm. Biz Peterburqda yüksək cəmiyyətli yaşayan ailələrdənik. Heç bir vəzifəyə filana ehtiyacımız yox idi. Gəlib Şuşanı görəndə incə ayaqlı, atlarını cıdır düzündə tamaşa eləyəndə, sərt qayalar üzərində covlan eləyən qartallara baxanda özümü başqa bir aləmdə hiss elədim. Qarabağ xanəndələrinin icazgar muğamlarına qulaq asanda mənə elə gəldi ki, bu Allahın səsidir. Sonra səni görəndə, səni yolda görəndə, Peterburqda, Tiflisdə sənin haqqında eşitdiyim iyilik dastanları, elə bil sənin bütün varlığını mənim ürəyimə bağladı. İstəyirəm ki, sən mənə inanasan, Süleyman. Biz Azərbaycan xalqı sizə həmişə inanmışıq, xanım. Sizin generallar gəlib Azərbaycanın sərhəddində qoşunla dayananda Qarabağ hökmdarı İbrahim xan onları duz çörəklə qarşıladı. Onların dostluq sözünə inandı. Bəs onlar nə edir? Vaniy adlı bir erməni korkası İbrahim xanı ruslara şeytanladı. Güya xan İrana qaçaraq şahla birləşib Qarabağda yerləşən rus ordusunu qırmağa hazırlaşdı. Gecə vaxtı Rus mayor Lisanevic İbrahim xanın 17 baş ailəsini güllabaran eləyib qılıncdan keçirdi. Bu dəhşətdir. Azərbaycan xalqı Rus generallarından belə dəhşətləri çox görüb, xanım.
Süleyman, görünür bunlar hamısı siyasətlə əlaqədar olan məsələlərdir. Hər cürə siyasətsə, mənə buz kimi soyuq təsir bağışlayır. Ay Süleyman qağa! Görün oğlum. Rəhim xan öz dəstəsi ilə bizə tərəf irəliyir. Çağlara deyə atlanıb hazır olsunlar. Oldu! Heç xanım, bizim o Rəhəm xanla bir balaca ədavətimiz var. Yəqin atışım olacaq, sizin gelməyiniz. Mən sizi bir daha görəcəm. Allah bilir xanım, qaçaq bir gün burada olur, sabah isə Allah bilir harada. Mən özüm sizi tapacağım. Yaxşı ki, uşaqlardan yaralanan olmadı. Sən vurduğun o yasaolu tanıdım. O erməni idi. Amma yəqin ki, ölmədi köpəy oğlu. Mənə gələn Süleyman bilə-bilə onu dəfənin yerinə vurmadı. Mən onun erməni olduğunu bilmədim, yoxsa onun anasını. Qulaq aç, əzizim. Sənin o məşhur Qarabağ qaçağı Süleymanı indiyə qədər tuta bilmədiyin məni əsəbləşdirir. Bəli, bəli. Sənin sərəncamında o qədər Rus hərbi qüvvələri, o qədər imkan var. Sən böyük bir mahalın valisisən. Bir qaçağın öhdəsindən gələ bilmirsən. Mənim aldığım məlumata görə o gah Arazın o tayında, gah bu tayında meydan sulayır. Rus çinovniklərinə əl qol açmağa imkan vermir. Əla həzrət, o adi quldur deyil. Xalq onu sevir, başına and içir. Onun yerini, qərərgahını gizli saxlayırlar. O daima ağla gəlməz yerlərdə zühur eləyir. Siz də qabaqki naçalniklərin bəhanələrini təkrar eləyirsiniz. Biz gözləyə bilmərik ki, bir qaçaq günün birində Azərbaycan xalqını Rus şahının əleyhinə qaldırsın. Ermənilər onun haqqında gündə mənə danoslar yazırlar. Siz ermənilərin köməyindən istifadə edə bilərsiniz. Nəyin bahasına olursa olsun, onu ortadan götürmək lazımdır. Vəssalam. Bəli. Bəli, sizinlə razıyam. Başla, Əla Həzrət. Başla.
Ceyhan kişi. Salam mələyəcəm. Xeyr olsun. Süleyman bəy, bu qafı oğlu Qasparova bizə yaman əziyyət verir. Çox bizi incidir. Sən narahat olma Ceyhan kişi. Mən iki adam göndərərəm. O köşənin qulağı küçük qulağı kimi kəsirərəm. Ağlı gələr başına. Çox sağ ol Süleyman bəy. Allah səni bizim üstündən əksik eləməsin. Xudadan da alam sənin arxanda dursun, biz də sağ arxalana, çox sağ ol. Sağ ol, Tehran kişi, sağ ol. Ha, xanalı Mehdi, Tehran kişini yola salın. Süleyman? Esselamu aleyküm bey. Narahat olma bey. Bizim adamlar ayıp. Arazın otayına keçirdim. Geldim ki seninle bir halahval tutup hoş bir şey yiyin. Hoş geldin sen. Buyur eyler. Eşittim serhatçilerle tokuşmanız olur. Ha, bir balaca atışmışız bey. Bize haber geldi ki üstümüze bir deste atlı gelir. Evvel ile bildik ki o Rehem Han'ın destesi. Sonradan məlum oldu ki serhat koşunlarından. Dəstənin başçısı da o uzunduraz erməni komandırıydı. Sizlərdən ziyanlıq çəkən olmadı ki? Yox bəy, olmadı. Onlardan yaralanan oldu. Hərçəndir mən uşaqlara həmişə tapşırıram ki, çar saldatların vurmasın. 5-6 saldatı öldürməklə Rus qoşunlarını Azərbaycan torpağından çıxarmaq mümkün deyil bəy. Onlar daha da quduzlaşıb düşərlər xalqımızın üstünə. Böyük bir yasa da iş görə bilmirik. Köməyimiz də yoxdur. Ey Bayram bəy, bu bizim xalqın çox ağır qəribə taleydi bəy. Biz burada çar çinovniklərinin zülmünə, təhqirinə dözməyib arazını tayin edirik. Orada da şahın xanları quduzlaşıb düşürlər bizim üstümüzə ki, bəs bizə qul olasın. Bu bizim xalq üçün böyük vacib, böyük də. Nə qədər ki, azad, müstəqil bir dövlət olmamışdır. Bizim taleyimiz həmişə belə olacaq. Xalqımız da lap təngə gəlir. Ziyalıların içərisində millətin azadlığı üçün çalışanlar da az deyil. Ancaq Rus kommunistlərinin təsiri altına düşən yerli kommunistlər xalqı lap çaşbaşdır. Bir tərəfdən də ermənilərin təsir altına düşüb xalqa olmazın zülmünü verən Rus çinovnikləri. Dünən nəçənliklə çox ciddi söhbətim olur. Sən özündən müğayət olsun. Özündən müğayət olsun. Düzdür, mən əvvəllər istəyirdim sənə deyəm ki, üzə çıxasan, qaçaqlıqdan əl çəkəsən. Ancaq sonralar gördüm ki, yox. Ermənilərin fitvası ilə xalqın başına müsibət gətirən quru çinovniklərin hərəkətinə sən dözə bilməzsin. Ancaq biz nəsə başqa bir şey düşünməliyik. Sən narahat olma bəy. Nə qədər canımda can var, silahı yerə qoyan deyiləm. Sən özündən. Yaxşı, salamat. Allah amanında, bizlərdən Araz'ın o tayındakı bacı qardaşlarımıza salam söyləsin. Salamın göz üstədir bəy, salamət qal. Yolun uğurlu olsun. Marta, kefin necə də? Mehdi, sən qal bunun yanında. Mən xanalı ilə gedəcəm. Oldu. Ah!
Oğlan. Süleyman Bey. Canım Neçerli. Bu bütün Qarabağ cemaatinin sevimlisi kaçak İgit Süleyman'dır. Biz tanışık. Bəli, biz tanışık. Grafinya ile birlikte biz kaçak Süleyman'dan dost kimi ayrılmışız. Yani hesap edirik ki Süleyman bize dost kimi teşrif edilir. Buyurun Süleyman, eyleşin. Cenab-ı Naçalnik, ben hanımınızın yanında sizi sorgu suala tutmak istemiyorum. İki mesele ile alakadar olarak ben buraya gelmişim. Birincisi budur ki, bura Azerbaycan'dır. Burada Ermenilerin meslehetiyle oturup durmak olmaz. Biz helalik sizin müstemlekeçiliğinize dözürüz. Bu sizin için çok büyük şeydir. İkincisi budur ki Pristav Bayram Bey ile işiniz olmaz. Azerbaycan halkı Bayram Bey çok istiyor. Bayram Bey öz halkıyla nece rəftar eləməyin senden yaxşıdır. Eğer benim dediklerimi kulak ardına vursan, demir sandıkta da gizlenmiş olsun, gelip seni tapacağım. Ondan sonra söhbətimiz başka cür olacak. Süleyman Bey, gizlenmek ne için? İgit, İgit'den hiç vakit. Mehdi, o bize sarı gelen uşak kimdi? Süleyman'ım, beni öldürmek istiyorlar. Süleyman, beni öldürmek istiyorlar. Ay oğul, sen o hemen dığanı dayan oğul değilsin. Beli Süleyman'ım. Bes burada ne gezdirsin? Süleyman emin. Niye koymadın ben onu orada dığa çubuğunu ilk kim öldürün? O da getirdi özünden büyük dığaları. Bilmiyorum emirleriydi, dayılarıydı. Getirdi üstüme, beni öldürmek istediler. Gördüm ki tekem, ben de kaçtım senin yanında. Süleyman'ım kurban ol. İcazı ver kalım yanında. Ben de onlardan özü kısaltım abi. Aferin oğul. Oğul beloları. Mehdi kaldır uşağı kucağıma. Hacı bura görme. Kalk diyorum oğlum. Hay maşallah. Ha! Cenab-ı Naçalnik, indi inanırsınız ki bu kulduru tutmak mümkün değil. Ve günün sonunda gelip şehirde sizin bir batalyon soldatlarınız olduğu halde 2-3 atlıyla gelip girip düz sizin bağınıza. Özür dilerim kabağınıza. Bəs şəhərdəki Azərbaycanlı çinovniklər, polis işçiləri niyə bu qulduru görüb tutdular? Niyə onu hökumətə təhvil verdiniz? Cənab Nəçəlinik, görünür siz bu türklərə yaxşı bələdsiniz. Onlar bu qaçaq Süleymana qulduru kimi baxdılar. Onlar siz ruslara, biz ermənilərə elədiyi cinayətlərdə fəxr. Bunu igidlik sayılır. Ali, Cənab Nəçəlinik, o... Bir kaçak nebi hakkında bir kuldur var idi. Onun hakkında ben de işitmişim. Kaçak nebi hakkında işitmişim. Beli, onu da tutman mümkün değildi. O zamanın kimi meşhur idi. O da atlarıyla gelip girirdi kendilere, şehirlere. Ermeni hampalarından baz alıp paylayırdı Azerbaycanlı yoklarla. Cenab-ı Naçalik, ona göre deyirem. Türkler bu kaçak Süleyman'a neyinki buldu kimi baktı. Hatta onun hakkında mahnılar koşulur, dastanlar yaradılır. Neçe defa sizin Rus soldatları onu muhasibeye salmışlar. Ali. Yine onu tutabilmemişler. Ahırda onu hileyle ortadan götürdüğüne mecbur oldu. Cenab-ı Naçalik, bu kaçak Süleyman'ı hileyle götürmekten başka ani çare yok. Yani Cenab-ı o sizin özünüz için de çok tehlikelidir. Hile ne için? Ben... Onu düele çağırın. Cenab-ı Naçalnik. Biz Ermeniler razı olmadık ki siz hayatınızı riske koyasınız. Hem de o çok mahir atıcıdır. Resmen atıcı değil ha? Ali. Bakarız. Bakarız.
sizden. Biz istemedik ki siz öy bir vezife sahibi, bir kulturla duyacaksınız. İstiyorum ki siz onu ortadan ele götüresiniz ki onun öz halkı da başa düşmesin ki bunu siz ile misiniz? Yoksa sizden el çekmez. Sabahları icazı verseniz biz gelerek oraya. O yeri göstereyim size ve dilerim de lazımdır. Yakışır kısmı, siz diyen olsun. Görek, buyurun. Görek sabah siz bana ne teklif ediniz? Cenab-ı Meşal, Kürt çarları hemşe biz Ermenilere inanır. Dikkat edin, akıl var vardı. O bilirdi ki hiç yüzün dünyanın büyük bir hissesine hükmranlık etmiş Osmanlı İmperyası'ndan Rusya arasında Ruslar için en itibarlı komşu büyük Ermenistan olur. Evet. Yani ona göre de Ermenilerin Kafkaz'da, Azerbaycan'da mesken salmaları hususi ehemmiyet verirdi. O bilirdi ki biz Türklerin en enevi düşmanı. Sizin Göğü Ermenistan ideyanız mukaddes efendim. Bence Hülya. Nece? Nece? Siz bizim büyük ümidimiz değil. Büyük Ermenistan ümidini Hülya'nı haberiz. Ona göre ki sadece az olan Ermeniler dünyanın her yerine seferlenirler. Sizin daimi vatanınız olmayı mukaddes efendim. Olubsa da dağılıp gedir. Ama ənənəvi düşmən saydığınız Türklər sadece sizden bin defa çok vətən böyük torpaq sahibidir. Siz heç bir zaman qalib gələ bilməzsiniz. Dəfələrlə təşəbbüs eləmişsiniz. Bir şey çıxdı. Yadınızdadır müddətəs əfər. 15-ci ildə Türklərin müharibədə olmağından istifadə edib dövləti ələ keçirmək istədiniz. Qoldu. Gördünüz mü sizden de divan tuttular? Ben öyle gelir ki sizin en büyük haminiz, ümidiniz Ruslardı müddetler. Benim alıştım. İmperator Hazretleri Qafqaz Canişini Dəftərxanasının Nəzarət Şöbəsi tamamilə məxvi. Sizin nəzərinizə çatdırıram ki Quldur Süleyman Avuşenoğlu
Elizabet Pol quberniyası Qaryagin qəzasının Əhmədalılar kəndindədir. Bu adam öldürməkdə, silahlı soyğunçuluqda, devlet işçilərinə müqavimət göstərməkdə təqsirləndirilərək məhkum olunub. 16 ildir ki, qaçaqlıq eləyir və çay ətrafı rayonlarda gizləndiyi üçün Qafqaz vilayətindən sürgün edilə bilməyib. Sizin Süleyman Avuşen oğlunun başına qoyduğunuz 30 min manat məbləğində mükafata qaldıq deyilsə, onu deməliyəm ki, bu məbləğ sizin sərəncamınızdadır. Necə olursa olsun, quldur Süleyman Avuşen oğlunun ölüsü ya dirisi tapılmalıdır. Sizə dərin hörmət bəsləyən Knyaz Arlov. Zahmet olmasa buyurun bu yana. Canan Basar. O size dediğim yer bak orası. Canan Basar. Siz onun çadırından bir bahaneyle burada gezmeye teklif edirsiniz. Çıkardırsınız bayrağı. Buradan bir neçe defa o taraf bu tarafa gidip gelenden sonra o derenin yanında çiğninizle onu iterirsiniz geriye. Bir topancayla bir günle sakırsınız başına. Sonra sakitle dönüp gelirsiniz. Münirsiz atınızı çıkıp gelirsiniz. Bundan Kenan Naçanik hiç kesin haberi olmayacak. Bəli, buyuruz, buyuruz, buyuruz. Kasparov.
Bu əcaib plan harda sənə ağla gəlir, hə? Cənab Qaçar, Hadrutda sərhəd qoşunları kapitanı Sərkisyan o vaxtı tutulmağı mümkün olmayan bir Türk qaçağını da xoşluqla dostluq yaradaraq, bax, mən sizə deyən kimi bu cür aradan götürdüm. Bəli. Türk də olsa, bəli, o cür mərd adamı belə hile ilə alatmaq, sonralar vicdan azabı verir, Qaspar. Aho, cənab naçalnik, sizin peyğəmbər də deyib ki, avaza avaz. Mənim arvadım da, özüm də indiki ömrümüzü ona borçluyum. Biz Karyagin'ə gələndə o bizi tutursa da öldürmədi. Cənab naçalnik, hər ya bağışlayın, hər ya o sizi öldürmədisə, o gündə öz əli ilə neçə-neçə ermənilərin başına güllə çağıb. Hətta ermənilər axşam öz yataqlarında da rahat yata bilmirlər. Cənab naçalnik, xahiş edirəm bu işi tez həll etmək lazımdır. Necə mən sizə deyim? Nə olub, Qasparov? Nə xəbər, nə olub? Cənab naçalnik, heç bu sizin adınıza layiq deyil, cənab naçalnik. Nə baş verir? Danışın, məndən heç nə gizlətmək lazım deyil. Cənab naçalnik, sizin xanımınız o vadi ilə Qaçaq Süleymanın alasına girməsinə biz ermənilər təqdir hesab edirik. Mənim arvadım romantik. Ondan belə şey gözləmək olar. Bu sizin hörmətinizə layiq deyil, canım naçalnik. Aydındır, Qasparov. İcazəmiz mi, mən gedim? Buyurun. Bu daha bir. Ha, Qasparov. Bu Azərbaycanlılar ne üçün sizə Qasparov əvəzində Kəsperov ya da köşe deyil mi? Canım naçalnik, onlar bununla məni təhqir etmək istəyirlər. Başa düşürəm ki, Qasparov sözünü təhrif edib Kəsparov demək mümkündür. Heç bu, köşə nə demək? Azərbaycanlı çobanlar çarıq deyirlər. Siz bilirsiniz də çarıq nədir də? Hə, Azərbaycan çobanları öküz dərisindən primitiv ayaqqabı tikirlər. Deyəsən ona da... Bəli, ona da çarıq deyirlər. O çarığı tikmək üçün dəridən ip kimi şarımlar kəsib, ona da köşə deyirlər. Yaxşı, bu köşənin erməniyə nə daxili? Cənab naçalnik, onlar bunu ilə biz erməniləri təhqir etmək istəyirlər. Siz vallahi, siz də təhqirə qulana fikirləsəyiniz. Ermən olmazsınız, ha? Bəli, cənab naçalnik. Gedə bilərsən. İcazəniz də. Bu da biz, bilərsən. Bu da biz cənab naçalnik. Rafinha, bir cədəyə. Thank you.
sən ona salam vermədin? Mənim ondan zəhləm gedir. Ümumiyyətlə, bu ermənilər 200 yaltaq tayfadır. Süleyman bəy kimi igid azərbaycanlıları görəndə qorxaq Türkiyə dönürlər. Amma daldan eyzən düşmənçilik eləyirlər, danos yazırlar. Sən azərbaycanlıları nə romantizə eləyirsən? Ceyranov üçün qaçaq Süleymanın qərargahına getməkdə yersiz risk eləmişsən. Mən risk plan barədə düşünməmişəm. Onu ləyaqətli bir iqit hesab elədiyim üçün getmişəm. Hər halda evdə olsaydım, qoymazdım. Amma mən gedərdim. O olmadı ki. Oldu, olmadı, gedərdim. Azərbaycanlılar ürəyi təmiz, alicənab bir xalqdır. Onların təqsiri ondadır ki, hiyləgər ermənilərə inanırlar. Sən bu yarasaya oxşayan Kasparovun fitvası ilə durub oturmağı boşla. Biz bu uzaq sərhəd rayonunda olarsız, ermənilərsiz keçinmərik. Hamısı birdir. O biri naçalniklər kimi sən də Süleymanı tuta bilməyəcəksən. O şəhərin mərkəzində bir batalyon qoşunun içində sənin bağına girib xəbərdarlıq elədi ki, ermənilərin göstərişi ilə oturub durmayasan. Amma sən yenə də mən bir quldurun qorxusu ilə geriyə çəkilə bilmərəm. Hər qəzada Süleyman kimi bir qaçaq başına buraxılsa Rusiya Azərbaycanın öhdəsindən gələ bilməz. Özünüz də belə düşünürsünüz, səhv edirsiniz.
Mən həmişə sizinlə dost olmaq istəmişəm, hətta belə fikirləşmişəm ki, siz məni daha tanımışmışsınız. İnanın Bayan Bey, mən bu sözləri heç də Süleymandan qorxulub çıxdırıram. Axı, mən böyük bir qüdrətli dövlətin burada nümayəndəsiyim. Cənab Nəşənlik, məsələ sizin mənə olan münasibətinizdə deyil. Süleyman da sizi qorxutmaq üçün gəlir. Unutmayın ki, o adi qaçaq deyil, xalq qəhrəmanıdır. Süleyman öz xalqının taleyi üçün yanan bir Azərbaycanlı kimisin yalnızca. Bəncə, Əlahəzrət Rus çarı və onun hakimiyyəti bayram, sizin xalqa qarşı heç bir günah etməmişdir. Çar hakimiyyəti, onun hakimiyyəti tarix boyu Rusiya ilə Türk xalqları arasında ermənilərdən ibarət Çin səddi düzəltməyə cəhd göstərmişdir. Ona görə də siz, Əla Həzrət və məmurlarınız Qafqazda, Azərbaycanda erməniləri həmişə özünüzə havadar bilirsiniz. Ancaq yanılırsınız. Və vaxt gələcək, bunun peşmançılığını çəkəcəksiniz. Mütləq çəkəcəksiniz. Cənab Bayram Bey, Azərbaycanın böyük ziyanları Rus çarını həmişə sevmişdir. Onun xeyrlarına inanmışdır. Hətta sizin o böyük aliminiz nüfuzlu bir şəxs Kazım Bey öz dinini dəyişib Hristiyanlığı qəbul etmişdir. Kazım Bey milyonların içərisində vurtut bir nəfər olduğu üçün onun adını çəkməyə dəyir. Rusiyanın Dostoyevski, Çexov, Tolstoy, Mendeleyev üçün böyük ziyanlar var. Azərbaycanlıların da dünya şöhrətli duaları var. Ancaq biləsiniz ki, bir çar bir də Rus xalqı. Biz əminik ki, Rus xalqı heç vaxt Azərbaycan xalqına düşmən ola bilməz. Cənab Bayram Bey, sözünüzdən belə məlum olur ki, Çar-İsu idarəsi... Bəli! Çar-İsu idarəsi Azərbaycanı özünə müstəmləkə saymasaydı, onun Lisaneviç kimi məmurları Erməni cəsusu Vaniyə Köxanın danosu ilə ədalətli hükmüdarımız İbrahim xanı 17 baş ailəsi ilə birlikdə qanına qalxan edə bilməz. Axı İbrahim xan o generalları Türk şöhrətlə qarşılamış. O ruslarla dostluq istəyir. Ancaq o generallar həmin Türk çörəyi tapdaladılar və tarixdə görünməmiş faciət verədilər. Sonralar da bu qəhrəmanlığına görə Çar Lisaneviçə general rütbəsidir. Xalqımız bu faciəni heç vaxt unutmayacaq.
gəlmişsiniz, xanım. Süleyman bəy, mən sizinlə təklifli danışmaq istəyirəm. Mənim dostlarımdan gizli heç bir sirrim ola bilməz, xanım. Buyurun. Məktub, görün. Süleyman bəy. Kıbrıs'tan hanım kalan kızının soru olmalıdır. Ben de oraya gitmeliyim. İsterim sen de benimle gelirsen. Ben yavlağa kadar üst kartımızda gideceğim. Eğer benimle gitmeye ve söz versen, hiçbir mühasebeti özüne götürmeyeceğim. Hiç kez bu bari de bilmeyeceğim. Hatta erim de. Orada mənim qovumun qaçaq barikindən səni əhd etməsi barədə əmr alacağam. Olarsan azad vətəndaş. Çox sağ olun, xanım. Minnətdarım. Amma mənim bütün xalqım azad vətəndaş olmalıdır. Tək mənim azadlığımdan nə çıxar? Məyər siz azad deyirsiniz? Yox, xanım. Yox. Biz azad deyirik. Qədər ki, Azərbaycan xalqı vahid deyil, bütöv deyil. Nə qədər ki, Azərbaycan xalqının müstəqilliyi yoxdur, bu azad ola bilməz. Nə qədər ki, mənim xalqıma sizin əriniz kimi naçalniklər hökmranlıq, ağalıq edir, bu azad ola bilməz. Mən keçən dəfə söhbətlərimin birində bu haqda sizə danışmışdım. Axı bu azadlığı sizə kim verəcək? Biz. Siz Rus hökumətindən necə qopa biləcəksiniz? Biz özümüz, xanım, özümüz. Mən gecə gündüz at belində Azərbaycanın vahidliyi, azadlığı, bütövlüyü uğrunda mübarizə aparıram. Mənim günümün bir hissəsi Arazın bu tayında, bir hissəsi isə o tayında keçir. Çünki mənim xalqımın çox hissəsi Arazın o tayında. Ama vaxt gelecek, biz bu azadlık zincirini parçalayacağız. Birleşik vahid Azerbaycan devleti olacağız. Bak onda biz azad olacağız. Böyle uzak hayallara ağlıda olmak seni mahvedecek Süleyman. Seninki iyidlerin düşmanları sen tesevvür elediğinden de çoktur. Hey hanım, benim düşmanlarım. Mənim xalqımın düşmənləridir. Təəssüf ki, Nəbi kimi, Süleyman kimi, Kərəm kimi igidləri orada-burada öldürməklə xalqımın azadlıq arzusunu əlindən almaq olmaz. Yaxşı, indi isə siz gözləyiniz. Buyurun, sizə yaxşı. Mən səninlə ürək ağrısı ilə ayrılmaq. Özünə müğayət ol. O böyük Allahdan yalvarıram ki, biz bir daha görüşürüz. Amin. Buyurun.
Mehdi, bütün bu mahallın adamlarının hamısını ayağa kaldırmak lazımdır. Ona göre ki, biz de Şeyh Şamil kimi olmalıyız. Dağıstan halkının iki doğulu Şeyh Şamil Rus padişahına karşı düz 25 yıl vuruştu. Bütün Dağıstan halkı da ayağa kalkıp o müqəddəs davada Şamil'le beraber üsyan elədi. Ama bizim İbrahim Xan ise Rus generallarını düz çöğüyle karşıladı. İbrahim Xan'a Davat Xan təklif edib ki, gəl birləşək Rusların Azərbaycan girməyinə yol vermir, razı olmayın. Allah Davat Xan'a min rəhmət eləsin. Çünkü İbrahim Xan Rus padişahının sülh məraminə inanırdı, ona ah, göre. Ah, o niyə inanırdı? Allah onların hamısına rəhmət eləsin. Bir şeyi heç cür başa düşəmirəm. Axı niyə İbrahim xan onlara inanırdı? Hə, gərək də heç inanmayaydı. Rus padişahının Rusiyadakı türk xalqlarına zülüm verdiyini, əziyyət verdiyini bəyəm görmürdü. Mehdi, məni yandıran odur. Məni yandıran odur ki, o boyda xanımı İbrahim xan o qədər torpağı verdi ermənilərə, dedi buyurun yaşayın. Ermənilər də ürəyində nə dedi? Dedi, qoy özümüzə yer eləyək, görün sizə nə edək. Bax, mən yanıram budur. Azərbaycan xalqı bütün xalqların dostluğuna həmişə inanıb. O cümlədən ermənilərə də. Ha, ona görə də əclaflar bundan istifadə eləyib, qəfil üstümüzə hücum elədilər. Süleyman əmi, bu dərini atım sənə papaqlıq göndərin. Ay, çox sağ ol oğlum, çox sağ ol, çox sağ ol. Getsə kimsən, mənim salamımı atama yetir. Denən Süleyman amı deyir ki, çox sağ olsun. Amma hərdən belə hədiyyələrdən mənim dostlarıma da göndərsin. Bir də atana deyir ki, dövlətli kişidir. Allah var dövlətin daha da çox eləsin. Bu kasıb küsub dəyirmana gələndə onlardan pul almasın. Oldu oğlum. Salam aleyküm. Aleyküm selam. Aleyküm selam. Süleyman, məni naçalnik göndərdi. O sizə qonaq gəlmək istəyir. Naçalnikə de, bizim qapımız həmişə qonaq üzrə açıqdır. Başla. Süleyman, sən o naçalniki qonaq qəbul eləmək istəyirsən? Mən onu qonaq qəbul eləməsəm. O elə bilər ki, mən ondan qorxdum. Süleyman, mənə elə gəlir ki, burada nəsə bir kələh var. Onlara ehtibar eləmək olmaz. Bülkü, sən onlar çəniki xəbərdar eləməyinə baxmayaraq, yenə eyzən ermənilərdə oturub durur. Eybi yoxdur. Qoy o ermənilərlə oturub dursun. Amma mən onu qəbul edəm. Süleyman, bizim kənarda olmağımız məsləhətdir. Qarı düşmən bağrını alqan elədi.
soydu rəzalətlə səni zülümlə talan elədi. Zülmət çöküb dondu zaman, Azərbaycan, Azərbaycan. Ey torpaqlı Ermənican, Azərbaycan, Azərbaycan. Mən verərəm uğrunda can, Azərbaycan, Azərbaycan. Biz seni konak davet edelim. Ama sen bize gelmedin. Gördün ki ben özüm seni yanladım. Biz senin bize karşı olan itimadını kıymetlendiririk. Cenab-ı Hakk'a. Teşekkür. Bura gelende ben gördüm ki kebap tezgahı güzeldir. Doğrusu bayırda güzel hava var. İrem. Çıxardıq ki, nəcəz, şəhərdik, söhbət eləyərdik. Nəsə burada çox istəyir Süleyman, çox. Buyurun, çıxıb gəlişək, Kenan Məkən. Uşaqların bir kebabının dadına baxın. Hazır kebab var? Var, var. Görürəm, gözəl kebab da sizə hazırlasınlar. Buyurun. Süleyman. Sağ olun. Hoş olsun. Uşaqlar, kebabı yaxşı hazırlayın, sonra gözəl bir süfrə açın. Mən naçalnikdən bir balaca gəzişib qayıdırım. Oldu. O nədir görünən? O aslan düzdür, nəçənlik. Vaxtı ilə bizim ağır kervanlar həmişə ora düşərdir. Süleyman, və soğa uzaqda görünən dağ, nə dağdır? O isə savalandır. Üstündə həmişə qar olan ulu savalan. Bu da ki, arazdır. Bu da arazdır. Xan arazdır.
Araz araz, xan araz, xan araz, xan araz. Sultan araz, xan araz, xan araz, xan araz. Sağ ol Süleyman, sağ ol. Yarın senden dönsün, sen de mən tək. Yanaraz, yanaraz. Yarın senden dönsün, sen de mən gəlsə silahını sənə verir. Al. Süleymanın yazgardır.
Süleyman! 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 Süleyman!